لا إله إلا الله محمد رسول الله عليه صلاة الله وآله والأحبة لا إله إلا الله. بسم الله الرحمن الرحيم. Biz Gürcüstanda yaşayan müsəlmanlar hər zaman arzusundaydıq ki, dövlətdə dini ictimai məsələlərimizi aydınlıq gətirmək üçün ümumiyyətlə dini hüquqi məsələlərimizdə müraciət edəcəyimiz bir orqan olsun. Və Gürcüstan Müsəlmanları İdarəsi həmin bu məsələləri, müsəlmanların dini ictimai məsələlərini aydınlıq gətirmək üçün vəzifələndi. Və bu idarə əsas yaranmaqda məqsədi bu idi ki, buradakı dini ibadət məkanlarımızın, tarixi yerlərimizin qorunmasına qayğı göstərsin. Dini ibadət məkanların sənədləşməsi, onların qeydiyyatdan keçirilməsi işlərində məşğul olsun və həmin məkanlara dini şəxsləri, din xadimlərini təyin edəsin. Və eyni zamanda Gürcüstanda sağlam ənənəvi dinin təbliğinə şərait yaratsın. Yaranan gündən idarə bir çox işlərə, bir çox fəaliyyətləri görmüşdür. İdarənin özünün məxsus rəsmi saytı vardır, idarə nəşriyyat işlərindən məşğuldur ki, bu günə qədər idarə Gürcüstan Müsəlmanları adı altında jurnal çap etdirməkdədir. Jurnal iki dildə, Azərbaycan Gürcü dilində çap olunur və hal-hazırda ikinci nömrəsi, ikinci sayı işıq üzü görməkdədir. Və eyni zamanda bundan əlavə dini bilgiləri əks etdirən nəşrləri də kitabların çapını da öhdəsinə alıbdır. İnşallah yaxın zamanda Quran-ı Kərimin Azərbaycan dilində ilk dəfə olaraq Gürcüstan Müsəlmanları İdarəsi tərəfindən çapı da nəzərdə tutmuşuq. İnşallah bunu həyata keçirəcək. Və eyni zamanda Gürcüstan Müsəlmanları İdarəsi bir çox konfransları, tədbirləri, mərasimləri bəzilərini qeydiyyat keçiribdir. İnşallah bəziləri də bundan sonra keçirməyi planlaşdırır. Biz Ramazan ayında müxtəlif bölgələrdə iftar məclisləri təşkil edədik. Ramazan ayında müxtəlif dini, mənəvi tədbirləri həyata keçirdik. Bir çox dini mərasimlərimiz Həzrət Peyğəmbərimizin, Həzrəti Əlinin, Həzrəti Fatimə Zəhranın və bir çox dini mərasimləri də idarə tərəfindən bu zamana qədər qeyd etmişik. Və bundan sonra da eyni formada mərasimlərimiz qeyd olunacaqdır, konferanslar keçiriləcəkdir və dini qısa müddətli kurslar keçirilməsi inşallah nəzərdə tutulur. İdarənin əsas işlərindən, əsas ümumi vəzifələrindən biri də sağlam İslam dininin insanlara çatdırılmasıdır. Məlum olduğu kimi Gürcüstanda iki qardaş məzhəb dost və sülh şəraitində bir-birini hörmət edərək birgə yaşamışlar və bunların arasında heç bir problem olmamışdır. Amma təəssüflərlə qeyd etməliyəm ki, Gürcüstanda bu boşluqdan istifadə edərək, idarə olmadığı müddətdə boşluqdan istifadə edərək qeyri-ənənəvi yeni ideoloji məktəblər, hətta bizim dilimizdə də bir çox məktəblər yarandı və onların təbliğatıyla məşğul olundu. Amma Gürcüstan Müsəlmanları İdarəsi artıq bunu da planlaşdırıb ki, doğru və ənənəvi İslamın təbliğinə şərait yaratsın. Buna görə də müxtəlif maarifləndirmə sahəsində proqramlar nəzərdə tutmuşuq. Hətta cəza çəkmə məsələlərində belə oradakı bizim soydaşlarımız, oradakı müsəlmanları içində dinlərini azad yaşamalarına şərait yaratmaq üçün proqramlar nəzərdə tutmuşuq. İnşallah. Və eyni zamanda dövlət tərəfindən bizə söz verilibdir ki, digər sahələrdə olduğu kimi maarifləndirmə sahəsində də bizə qayğı göstərəcəklər. Belə ki, Gürcüstanın həm şərq hissəsində, həm qərbində iki mədrəsə olacaq. Hansı iki mədrəsələr Təhsil Nazirliyi tərəfindən də tanınacaq, lisensiyası olacaq və buranı bitirən tələbələr bu yüksək statuslu sənəd əldə edəcəklər və bundan sonra bizim kadr çatışmazlığına da ehtiyacımız olmayacaq inşallah. Hal-hazırda bizim məntəqələrdə, bölgələrdə axund və imamları təyin etmək işi gündəmdədir və biz buna görə bu təyinatdan öncə onları attestasiyadan keçirdik. Bir attestasiya komissiyası təşkil olundu və 3 növbədə, 3 mərhələdə imtihandan keçən, sınav imtihandan keçən bizim din xadimlərimiz yaxın gələcəkdə bölgələrdə olan məscidlərdə imam və axund kimi təyin olunacaqlar. Bunu da eləmək, bu işi görməkdə bizim məqsədimiz ondan ibarət idi ki, bu vaxta qədər cəmaat tərəfindən axund kimi tanınan və cəmaat tərəfindən
Axund kimi qəbul olunan bölgələrdə bəzi dini şəxslərimiz təəssüflərlə axundluq vəzifəsini yerinə yetirəcək qədər savadları yox idi və hətta deyərdim ki, müəyyən yerlərdə dini məsələlər İslamın şəriət qayda-qanunları əsasında həyata keçmirdi. Məhz bunun qarşısını almaq üçün biz attestasiyanı labüd gördük və bu imtahandan sonra inşallah bizim təyinatımız elə düşünürəm ki, inşallah bir həddə dəqiq olar inşallah. Məlum olduğu kimi Gürcüstanda, Şərqi Gürcüstanda 112 məscid və ümumilikdə 308-dən artıq Gürcüstanda məscid var. Biz çalışacağıq ki, bütün məscidlərin imam və axundları ənənəvi dinə, məzhəbə qulluq edən şəxslərdən ibarət olsunlar və onlar sağlam İslamın təbliğinə və yaşanmasına şərait yaratsınlar. Gürcüstanda ilk dəfə olaraq baş nazirin sərəncamı ilə dini məsələlərlə iş üzrə dövlət agentliyi yarandı və biz hal-hazırda həmin agentliklə, həmin qurumla davamlı şəkildə görüşlərimiz olur. Biz öz dini hüquqi məsələlərimizi onlara çatdırırıq. Hətta yaxın günlərdə biz məscidlərimizin siyahısını vermişik ki, məscidlərimizin qeydiyyata alınmasıyla bağlı artıq işlərə başlamışıq. Məlum olduğu kimi bizim məscidlərimizin 58 məscidin heç bir sənədi yoxdur və digər məscidlər şəxsi ev kimi, həyat yanı sahə kimi fəaliyyət göstərməkdədir. Biz istəyərdik ki, bunların hamısına aydınlıq gətirək. Buna görə də onların məscid kimi qeydiyyata alınması ən önəmli məsələlərdən biridir. La ilahe illallah Muhammedun Rasulullah.